Salam dostlar, hər birinizi gözəl şəkimizdən, cənnət diyarımızdan hər birinizi salamlayıram. Xoş istirahətlər arzu edirəm. Biz hazırda Şəkidəyik. Şəkidəki bir neçə otel haqqında sizə məlumatlar paylaşacağıq. İndi hazırda bu yol üzü Marxal otel istiqamətinə gedən yoldur. Buradan təxminən Marxal otelə 5 kilometr yoldur. Biz burada məsləhət gördülər bizə. Tülpan otel. Biz dedik, bura haqqında sizə məlumat verək. Düzdür, bura haqqında biz sizə məlumat verəcəyik, amma bura hazırda kateciler fəaliyyət göstərir, amma restoranı yoxdur. İnşallah ki, gələn il üçün burada, bu gördüyünüz məkanda, sağ tərəfdə hazırda restoran dikilir, dikilmək üzrədir. Və sol tərəfdə burada bisetkalar olacaq və burada oturub yaşayın, dincələ bilərsiniz. İnşallah ki, xeyirli, uğurlu olsun. Bu otel bizim çox xoşumuz gəldi, çox səliqəlidir. İnan ki, içəri həqiqdən artıq çox səliqəli bir yerdir, bir məkandır. Biz bir iki nömrə var, onlarla sizi tanış edəcəyik. İndi gedək. Sağ tərəfdə gözəl Qafqaz sıra dağları. Buranın mənzərəsi çox gözəldir. Dağların ətəyində belə bir gözəl bir məkandır. İndi daxil olaq nömrənin birinə. Deməli, bu ayrı-ayrı çarpaylı iki yerdir. Soyutma sistemi kondisionerdir. Televizoru var. Və yataqların yanında məsniki də var. Burada həm soyutma, həm isitmə sistemi hazırda kondisionerlə edirlər. Burada yuvanma otağıdır. İsti, soyuq suyu daimidir. Çox maraqlı dizaynda hazırlanıb. Şkafın içində çəkək sizə göstərək. Burada kapçıqalardır. Sabundur. Duş gelidir. Şampundur. Buranın hazırda qeyd elədiyim kimi restoranı yoxdur, amma istəsəniz çay, halva ilə, bamiyə ilə, mürəbbələ siz üçün təşkil edə bilərlər. Alıb nömrəyə də gətirə bilərlər. Çöldə də oturmağa yeri var. Burada da otura bilərsiniz. Deməli, bu otağın qiyməti bayram günləri və həftə sonları 80 manatdır. Səhər yeməyi daxildir. Bir yer günlər 60 manatdır. Səhər yeməyi də kənd məhsullardır, yumurtadır, çaydır, baldır, şordur, pendirdir və belə bir şey. İndi keçək digər bir otağa da baxaq. Deməli, rezervasiya üçün mən sizə deyirəm, birinci baxdığımız otaq 4 nömrəli otaqdır, ikinci baxdığımız İndi hazırda olduğumuz otaq 3 nömrəli otaqdır. Burada da yeni eyni sistemdir. Sadəcə burada fərq ondadır ki, kravatlar bir-birinə bitişikdir. Çarpaylar. Buranın da vanna otağına baxaq. İnterneti var, yüksək sürətlə. Televiziyası kanallar tutur. Televizoru istənilən kanallar, Rus, Türk, milli kanallara baxa bilərsiniz. Buranın da qiyməti eynidir. Həftə sonları 80 manatdır.
Bayram günleri 80 manatdır. Digər günler 60 manatdır. Bu şeyi de nəzərə çatdırım ki, burada əlavə məsələn kimsə uşaqla gəldi ya böyüklə gəldi. Arada çarpayı da qoyurlar istəyənə. Uşaqlar üçün ödənişsiz, böyüklər üçün 10-15 manat arası dəyişir. Səhər yeməyi o sol tərəfdə qeyd olunan skamyakalarda olur. Yəni böyük kollektiv olanda o skamyakaları birləşdirirlər və orada yemək yeyirlər. Yəni ümumiyyətlə Şəkini gəzmək üçün gəlib burada gecələmək və Şəkinin gəzməli, görməli yerlərini görmək üçün qəşəng məkandır. Qiyməti də uyğundur, həm də səliqəsi də göz oxşuyur. Parkovkası da var, təxminən 6-8 maşınlıq. Yani burada oturub, incəlib və gecəliyib və Şəkini və ətraf rayonları gəzib gələ bilərsiniz. Dostlar, sizin üçün Tulpan Otelin Instagram ünvanını və telefon nömrələrini qeyd edirəm. Buranı çox bəyəndik. Gəlib burada yer tutub qalıb və əyləncələrinizi Şəkidə, Qaxda, Oğuzda, Qəbələdə və digər yaxın Zaqatalada, Balakəndə keçirə bilərsiniz. Bura yaxındır, həm hər tərəfə yaxındır, həm də belə deyim, çox səliqəlidir, çox gözəl bir yerdir. Gəlməyə dəyər, burada istirahət eləməyə dəyər. Hər birinizə xoş istirahətlər. Allah amanında. Bizi də bəyəndirsə, kanalımızı da bəyənirsinizsə, xahiş edirəm, paylaşın. Daha çox adama yetişsin. Yay ayları da daha çox adam bunu görsə, bizim kanaldan bəhrələnə bilər. Hər birinizə xoş istirahətlər. Sağ olun.